Şuşada son 30 ildə ilk dəfə yamaç paraşütündən uçuş həyata keçirilib. Uçuşun videosunu Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin İdarə Heyətinin sədri Məftun Abbasov Twitter hesabında paylaşıb. Uçuş şəhərin ən yüksək nöqtələrindən olan Qızılqaya masivindən 1400 metr hündürlükdən yerinə yetirilib. Profesional yamaç paraşütü pilotu Fərid Məmmədovun reallaşdırdığı uçuş zamanı Şuşa səmasını qələbə rəmsimiz olan Azərbaycan bayrağı bəzəyib.